Real Televiziyasının Rusya bürosu efirdədir. Moskvada Mosbuild tikinti və sənaye məhsullarının sərgisi keçirilir və sərgidə Azərbaycan da iştirak edir və qeyd edim ki, sərgi pandemiya səbəbindən 2020-ci ildə təxirə salınmışdı. Bu il isə sərgidə 22 ölkə iştirak edir və 150 yeni şirkət də bu sərgidə iştirakçılar arasındadır. Hazırda isə bizimlə Aspromada departament müavini Tural Hazılı bizlədi və çalışacaq ki, bu sərgi haqqında məlumat alaq, sərginin əhəmiyyəti haqqında real tamaşaçılarına da məlumat verək. Tural bəy, hər vaxtınız xeyir olsun. Sərgi, Azərbaycanın bu sərgidə iştirakı, bizim məhsulların dünyada tanıdılması və sərginin əhəmiyyəti barədə məlumat verərdiniz. Bugün sərginin ilk günündə İqtisadiyyat Nazirliyinin dəstəyi və Azərbaycanın İxracı və İmissalın Təşkili Fondunun təşkilatçılığı ilə 10 Azərbaycan şirkəti milli ölkə stendində iştirak edirlər və bu stenddə öz müxtəlif məhsullarını təqdim edirlər ziyarətçilərə. Bu məhsullar arasında keramik məhsullar, metaldan, plastikdan olan məhsullar, borular, profillər, boya məhsulları iştirakçılara təqdim olunur və Mosbuild sərgisinin tək Rusiyada deyil, ümumiyyətlə bütün regionda aparıcı tikinti materialları və inşaat sərgisi olduğunu nəzərə alsa, bu sərgi bizim məhsulların tək Rusiya bazarına deyil, digər region bazarlarına da satışın təmin olması və ixrac həcmlərinin artılmasında böyük əhəmiyyəti olacağını düşünürük. Çox sağ olun, təşəkkür edirik. Mən isə real tamaşaçılarına çatdırmaq istərdim ki, bu il Mosbuild tikinti və sənaye məhsullarının sərgisi mart ayının 30-undan, yəni bugündən başladı və aprel ayının 2-sinə qədər davam edəcək. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.